Azərqaz İstehsalat Birliyinin əməkdaşları paytaxtın Xəzər və Sabunçu rayonlarında qaz xətlərində xeyli sayda qeyri-qanuni birləşmə halları aşkar ediblər. Xəzər rayonu Zirə qəsəbəsi bu formada götürülür. Kənar xətt mənzilə daxil olur. Abonentin qaz sayğacı girişdən bağlı sayğac nömrəsi 20-11-30-89-37. Dəfələrlə abonentlərlə maarifləndirici söhbətlər aparılmasına baxmayaraq, əfsuslar olsun ki, bəzi vətəndaşlar öz qanunsuz əməllərindən çəkinmirlər. Məşlağı qəsəbəsi 17-02-AZ1-301-17-046-523 abonent təbii qazdan kənar xətt vasitəsində istifadə edir. Mala bu hissəlini aparır. Burada da kodları qırıq baxdıq buna. Məşlağı kəndi. Birliyin əməkdaşları tərəfindən əraziyə baxış keçirilən zaman sayğac olmadan qaz xəttinin rezin borular vasitəsilə birləşdirilməsi, sayğac göstəricisinin geri çəkilməsi, pərəkəndə şəkildə qaz xəttlərindən istifadə halları müəyyən edilib. Navdaran kəndi sayğacsız birbaşa qoşulma. Aşkarlanan bütün faktlar üzrə materiallar toplanılaraq ölçü götürülməsi üçün aidiyyatı strukturlara təqdim edilib. Azərqaz bir daha vətəndaşları qaz xəttlərindən müdaxilə hallarından uzaq durmağa çağırır.